Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Elgizdən üzücü xəbər aparıcı Elgiz Əkbər səhhətində problem yarandığını deyib. Axşam Az xəbər verir ki, aparıcı öz verilişində gilas yedikdən sonra xəstələndiyini deyib. O bildirib ki, meyvəni yedikdən sonra halı pisləşib, qara gilas xəstəlik imiş. Mənə düşmədi, ondan xəstələndim.